Bu günləri yenə də yağış yağıb və Bakını su basıb. Aşağıda videonu görürsünüz. Mənim buradan sözüm Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdir. İlham Əliyev, Azərbaycandan bu qədər oğurlanmış büdcə 6-7 il ərzində 150 milyard yaxın neftdən gələn gəlirlər, qızıl yataqları, pambıqlar, Azərbaycanın altı da sərvət, üstü də sərvət. Niyə Azərbaycana düzəməlli baxmırsan? Niyə kanalizasiya sistemi çəkdirmirsən? Bəs də xalqdan oğurladın pulları özün üçün, mülklər, gəlinin üçün, oğlun üçün, nəvələrin üçün, Emin Ağalarov üçün, Emin Ağalarovun oğlu üçün, uşaqlar üçün mülklər tikdirdin. Xalqı da bir düşün də. Ay düşüncəsiz gerizekalı prezident. Sənin kimi prezidenti boynu yerə soxum mən. Şərəf və ləyaqətivə tüpürüm sənin. Ha, bəsdir də da. Bakını su basıb öjey.